ana vətən. And içirik bu dərəyə, bu dağa, əcdadımız can qoyduğu torpağa. And içirik şəfəq rəngli bayrağa, anam vətən. Sənə layiq olarıq, yağıları darmadağın salarıq. Ana vətən, könüldəki sədaqətə and olsun. Düz ilqara məhəbbətə and olsun. Bizim böyük həqiqətə and olsun. Göy üzündə açanda biz qanadı, ərşə çıxar yağların fəryadı. And içirik azadlığın adına, and içirik şirin ömrün dadına, and içirik sənə, ana qadına, ömrümüzü elə qurban verərik. Anam vətən, gülə gülə yolunda can verərik. Vətən, anamızın saf südünə and olsun, alqışına öydünə and olsun, zəfər adlı böyük günə and olsun. Azadlığın bayrağını hər zaman Azərbaycan qoruyacaq yağdan. Azadlığın bayrağını hər zaman Azərbaycan qoruyacaq yağdan.